Aşık Behmen Göyçeli 1 May 1901. ilde Göyçe Mahalı'nın Basarkeçer rayonunun Hüseyin Kulağal kendinde anadan olup, gençlik dövründen el arasında aşık şair kimi tanınmış, toy düğünlere davet olunmuştur. Kirpi, Azərbaycan gəncləri və s. dövrü mətbuat səhifələrində qoşmaları çap edilmişdir. Behmen Göyçəlinin Işıq üzü görən Vətən küsməməndən kitabında zəngin irsindən yalnız 25 qoşması, 7 gəraylısı, 9 təcnisi, 18 divanisi, 14 müxtəlif şeiri, Aşıq Alının, Xəstə Qasımın, Növrəs İmanın qıfılbəndlərinin açması, 17 değişmesi, Əfqan və Tufan, Behmen və Humay dastanları toplanıb çap olunmuşdur. 1976-cı il noyabrın 13-də vəfat etmiş, Nərmanlı kənd qəbirstanlığında dəfn olunmuşdur.